Rusiyanın Rostov şəhərindən olan Kaskadyorun yeni trükü kədərli nəticələrlə bitib. Belə ki, yeni fəndindən sonra onurğası qırılıb. 30 yaşlı Yevgeni Çebotarev özünün Instagram səhifəsində avtomobiliyle çayın üzerinden tullanmasının görüntülərini paylaşıb. Trük nəticəsində onun onurğa sütununun 9-cu fəqərəsi qırılıb, onun ayaqları həssaslığını itirib. Bu səbəbdən o karyerasını son qoymaq məcburiyyətindədir. Qarşıda onu uzun müddətli bərpa kursu gözləyir.